Yevadır. Rusiyanın paytaxtı Moskva şəhərində yaşayıram. Keçən il 2023-cü ildə Diaspora İş üzrə Dövlət Komitəsinin təşkil etdiyi 4-cü yay düşərgəsinin iştirakçısı olmuşam, hansı ki bizim Naxçıvan şəhərimizdən keçmişdir. Bu düşərgə bu bir həftə mənim üçün özəl və unudulmaz idi, çünki ilk dəfə idi ki Naxçıvan şəhərini ziyarət edirdim. Mənzərəli yerlərini heç vaxt unutmaram və ən əsası, təşkil olunmuş panellər, sessiyalar, intellektual oyunlar və dostlarımla keçdiyim zaman mənim üçün çox dəyərli idi. Bu dəqiqə dünyanın hər bir ölkəsində mənim dostlarım var, hansılar ki, hər an mənə kömək etməyə hazırdılar. Bu il isə 5-ci yay düşərgəsi baş tutacaqdır. Məhz Laçın şəhərində, bizim qədim Laçın şəhərimizdə. Siz də qoşulun dostlar, siz də Laçın şəhərini ziyarət edin, asla peşman olmarsınız.